İşğal dövründə Ermənistan rəhbərləri hər il sentyabrın 2-sində Qondarma Qrim Müstəqillik gününü qeyd etmək üçün Qarabağa səfər edirdilər. Ancaq bu dəfə belə bir addım atmağa cürətləri çatmaz. Verilən məlumata görə bu dəfə nə Nikol Paşinyan Xankəndiyə gələcək, nə də digər dövlət nümayəndələri. Bu, təbii ki, Azərbaycanın qətiyyətli şəkildə etdiyi xəbərdarlıqla bağlıdır. Bu sözləri Axar Azı açıqlamasında politoloq Zaur Məmmədov deyib politoloqa görə Ermənistan bir dəfəlik bu məsələnin üstündən xətt çəkməli olduğunu, gələcəyə dair addımlar atılmasının vacibliyini başa düşməlidir. Qarabağın statusu haqqında təkidlə danışan Hakü Salan Erməni diasporu və kilsəsi başa düşməlidir ki, əgər belə davam etsələr, gələcəkdə Ermənistanın özünün statusundan danışmalı olacaqlar. Onlar öz dövlətlərinin gələcəyi haqqında düşünməlidirlər. Ermənistanda meydana çıxan revanşistlərin fəaliyyəti birbaşa Ermənistan dövlətinin varlığına təhdiddir.